Sevinç xanım, biz müsəlmanıq da, doğru değil mi? Biz müsəlman olduğumuza göre bizim ölçümüz Qur'an-ı Kərimdir. Allah Qur'an-ı Kərimdə, yəni mənim müsəlman kimi yaşamaq istəyirəm. Mənim kriterim Qur'andır. Allah nəyə hə deyirsə mən ona hə deyirəm. Allah Qur'an-ı Kərimdə üstünlüyün ölçüsünü açıqlayıbmı? Mənə hətta bir ayə göndəriblər. Qur'an-ı Kərim üstünlüyün ölçüsünü açıqlayıb Sevinç xanım. Qur'an-ı Kərim deyir ki, üstünlüyün ölçüsü, baxın öncə nə deyil onu deyir. Buyurun, buyurun. Cinsiyyət deyildir. Deyildir. Cinsiyyət Deyil. deyildir. Yəni kişi qadından üstün və qadın kişidən üstündür adlı bir Cinsiyyət, ayə varmı? Yoxdur. Sevinç xanım, cinsiyyət deyildir. Deyildir. Qadının əməyi, qadının mərhəməti, qadının şəfqəti. Bax kişilərə deyirəm ki, üstün olduğunu iddia edən kişilər var. Bir gecə uşağınızı saxlayın, bəbəyinizi saxlayın. Bircə gecə. Bir qadın bir bəbəyini böyütmək üçün elə gün olur ki, elə gecə olur ki, 50 dəfə yuxudan oyanır. Bəli. Mərhəmətdə heç bir kişi qadınla müqayisə oluna bilməz. Mərhəmətdə. İki, üstünlüyün ölçüsü Sevinç xanım, cinsiyyət deyil Qurana görə. Mən Qurandan danışıram. Allahın qoyduğu ölçüyə inanıram. İki, sərvət deyil. Mən səndən üstünəm niyə? Çünki mənim pulum çoxdur. Belə bir ölçü yoxdur. Yoxdur. Maşın, var dövlət deyildir. Baxın, irqi mənsubluq deyildir. Mən səndən üstünəm, niyə mən türkəm? Mən səndən üstünəm, niyə mən ərəbəm? Mən səndən üstünəm, niyə mən ingilisəm? Belə bir ölçü də yoxdur. Üstünün ölçüsü bölgə deyildir. Mən üstünəm, çünki biz filan bölgədənik də bilirsən, biz üstünüyük. Bax, bunu da Allah rədd eləyib hamısını. Yəni üstünlüyün ölçüsü Qurana görə. Biz müsəlmanıq, ən doğru ölçünün Allahın ölçüsü olduğuna inanırıq. Üstünlüyün ölçüsü cinsiyyət deyildir, mal dövlət deyildir, sərvət deyildir, hansı bölgədən olmaq deyildir, hansı irqə, millətə, etnikə mənsub olmaqdan deyildir. Allaha görə üstünlüyün ölçüsü nədir? Təqvadır. Təqvadır. Bəli. Fərqi yoxdur. Bu qadındır yoxsa kişi? Əgər bir qadın təqvalıdırsa Allahın nəzərində ən üstün varlıq odur. Təqva sahibi kimdir üstün? Bu suala görə də sizə təşəkkür edirəm. Bax bir-bir çalışacağam onları gözəlcə izah etməyə insanlarımıza. Qurandan deyəcəm hamısını baxın. Bəlkə ayələri oxumayım, biraz uzun çəkər. Bax bir deyirəm. Qurani Kərim deyir ki, təqva sahibləri bir, əhdinə vəfalı olanlardır. Bir qadın əhdinə vəfalıdırsa, əhdinə vəfalı olmayan 1000 kişidən daha dəyərlidir. Çox təəssüf edirəm onu tapa bilmədim. İki, göndərdim. gələcəyi, hamısını tapacaq deyəcək darıxma. İki, bağışlamağı sevərlər. Sizcə qadınlar daha bağışlamağa meyillidir yoxsa kişilər? Qadınlar. Bəli. Qadınlar bəzən udurlar. Bəzən ailəsini çox nəzərə salırlar. Bəzən demək istədiyi şeyləri deyə bilmirlər, demirlər. Qadın daha dirənişli varlıqdır, Sevinç xanım. Əgər güc baxımından söhbət gücdən Mənəvi gedirsə, gücü deyirəm. Mən, təbii. Fizik, baxın biz necədir? Biz bu dünyəvi deyirəm. Dünyəvi Allahın ölçüsünü kənara qoydu. Allahın ölçüsü bir dənədir, təqvadır. Amma qadınla kişiyə biz belə yanaşacağıq. Bunlar fərqli varlıqdır. Baxın, Sağ ol. biz malı mala qatmışıq. Baxın, fərqli varlıqdır. Və o qədər yanlış mesajlar Deyirlər ki, verilir. deyirlər ki, baxın bax, bax fərq. Deyirlər ki, qadınla kişi eynidir ya da bərabərdir. Qadınla kişi bərabər deyildir. Fərqlidir. Baxın nə deyirəm? Quranın ifadəsini deyirəm, fərqlidir. Baxın, qadın duyğusaldır. Qadın çox tez ağlaya bilər. Qadın çox tez küsər. Qadın çox tez qırılar. Qadının qəlbini bir çiçəklə də ala bilərsən. Qadın daha çox diqqət istəyir, maraq istəyir, ona yönəlmək istəyir. Qadın daha çox sevgi istəyir, şəfqət istəyir, mərhəmət istəyir. Kişi də baxın, fikir verin, fiziki güc daha öndədir. Bəli. Savaşlara gedir, kəsir, vurur, işləyir, çalışır, pul qazanır. Allah hər bir missiya verib. Fərqli missiyalardan Bax da ona görə fərqli deyirəm də ölçü üstün kim cinsiyyəti qoymayacaq, fərqli varlıq. Sonra baxın bioloji baxımdan fərqlidir, fizioloji baxımdan fərqlidir, duyğusal baxımdan fərqlidir. Qadın xırdaçıdır. Yəni hər işin detallarına baxar. Kişi üçün xırdalın önəmi yox. Məsələn bir qadın bir toya gedər, orada kim nə geyinib, necə geyinib, hansı sırğası var, hamısını bilər. Detalçı. Detalçıdır. Kişilər nəticəyə çox meyillidirlər. Yəni baxın, yəni bir ölçümüz budur. Fərqli varlıqlardır. Üstünlük yox, fərqli varlıq. Üstünlüyün ölçüsünü Allah qoyub, təqvalıdır. Baxın, sonra nə söyləyir? Baxın.